Fransa senatında qəbul edilmiş bədnam qətnamə əvvəlcə bizim tərəfdən düzgün hüquqi qiymətini almalıdır. Bunu millət vəkili Zahid Orucu bildirib. Söhbət burada məsləhət xarakterli, yaxud da ki, tövsiyə xarakterli müraciətdən və ya çıxarılmış qərardan bəhs etmək olar. Və qarşıdakı dövrdə bunun dövlət tərəfindən tanıma və onunla adekvat adımların atılması yönündə hər hansı adımlar gözlənilmir. Və bunu sübut edən ən mühüm məqam dərhal Xaricilər Nazirliyinin bunu Ermənistanla, o cümlədən Dağlıq Qarabağ əhalisi, sənəddə isə bunu xalq kimi dilə gətiriblər. Həmçinin Fransanın özünün maraqlarına zərbə vuracağı qeyd olunur. Bu qərarın nəticəsi olaraq Azərbaycanın hərbi qələbəsini, onun deməli döyüş meydanında əldə etdiyi uğuru geriyə çevirmək və o sənəddə dilə gətirildiyi kimi hansısa 90-cı illər reallığına qayıdılması qeyri-mümkündür. Digər tərəfdən şübhəsiz ki, Fransa parlamentariləri, onların içərisində yer alan əsas siyasi qüvvələr, xüsusilə də erməni icmalarına nasıl olan Daşınaq Sütun partiyasına yaxınlığı ilə seçilən lobby mərkəzləri ilə harmonik işləyən dairələr çalışırlar ki, Fransanın Qafqazlarda itirilmiş mövqeyini yaxud da sülh yaradıcı qüvvələr içərisində Fransa hərbi birləşmələrinin yerini beləliklə Qarabağ kartından istifadəsini bu yollarla bərpa eləsinlər. Belə olan təqdirdə Azərbaycan-Fransa münasibətlərinin gerçəkdən də siyasi diplomatik dayandırılması, bütün iqtisadi əlaqələrdən imtina və münasibətlərin qapadılması baş verə bilər. Və bu qətiyyən Ermənistanın xeyrinə işləməyəcək. Yəni Fransanın gəlib bu regionda hansısa bir qüvvələrlə Ermənistanı məğlub durumundan çıxarması, onu hansısa bir digər şəraitə daşıması qeyri-mümkündür. Digər tərəfdən bu, həm də Ermənistanın üstündə əlini qızdıran başqa dövlətlərin də maraqlarına zərbə olacaqdır. Bir sözlə, belə qətnamələrə biz qətiyyən eyfarik bir formada deyil, nə qədər əsəbimiz və yaxud qəzəbimiz olmağına rəğmən çox soyuqqanlı, hesablanmış, ötən 10 illər ərzində öz haqq davamıza apararkən seçilmiş bir strateji uyğun davranmalıyıq, davranışlar göstərməliyik. Elə olacağı təqdirdə biz ümidvarıq ki, hərbi meydanda olduğu kimi siyasi diplomatik məkanda da öz uğurumuzu tanıtdıra biləcəyik.